Azərbaycanın qadın futbolçulardan ibarət millisi Avropa Çempionatının seçmə mərhələsində növbəti oyununa çıxıb. Komandamız B Ligasının birinci qrupu çərçivəsində Türkiyə kollektivini qəbul edib. Qarşılaşma seçməmizin 1-0 hesablı qələbəsi ilə başa çatıb. Yığmamızın heyətində yeganə qolu 89-cu dəqiqədə Nigar Mirzəliyeva vurub. Bu nəticədən sonra xallarının sayını 4-ə çatdıran millimiz Macaristan kollektivi ilə 3-cü, 4-cü yerləri bölüşdürür. Xatırladaq ki, futbolçular seçmə mərhələnin ilk turunda Macaristanla 1-1 hesablı heç-heç ediblər. Növbəti maçlarda isə İsveçrə və Türkiyə yığmalarına müvafiq olaraq 0-4 və 0-1 hesabı ilə uduzublar. Əlavə edək ki, komandamız növbəti görüşünü iyulun 12-sində keçirəcək. Oyunçularımız Bakıda Macaristan kollektivi ilə qarşılaşacaq.